1995-ci ildən etibarən sentyabrın 9-u Ümumdünya Gözəlliyi Günü kimi qeyd olunur. 20-ci əsrin kosmetologiya sayəsində inqilabi dəyişikliklər dövrü sayılır. Elə bu səbəbdən Beynəlxalq Estetika və Kosmetologiya Komitəsi Sidesco Beynəlxalq Gözəlliyi Günü elan edilməsi təşəbbüsü ilə çıxış edib. Dünya ölkələrinin əksəriyyətində gözəllik yarışmaları məhz bu günə təsadüf edir. Hətta ölçüsü gözəllik meyarları ilə üst-üstə düşməyən xanımlar üçün də müxtəlif festivallar təşkil olunur. Klassik Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi şair-filosof Nasir Xaqani Şirvani 1126-cı ildə Şamaxıda anadolu. Xaqaninin zəngin ədəbirisi 17.000 beytlik lirik şeirlər divanı, Töhfədü İraqiyyin poemasından, bədii nəsrin maraqlı nümunələri olan 60 məktubdan ibarətdir. Divanındakı şeirlər qəsidə, qəzəl, mətiyyə, mərsiyyə, rübayi və s.dən ibarətdir. Onun ictimai fəlsəfi məzmunlu əsərlərinə Şiniyyə və Mədain xarabələri qəsidələri, Həbsiyyə şeirləri və Töhfədü İraqiyyin poeması daxildir. Əməkdar elm xadimi, kimya elmləri doktoru Həbibullah bəy Şaxtaxtinski 1900-cü ildə Naxçıvanda doğulub. Azərbaycan Dövlət Universitetinin Tibb və Politexnik İnstitutunun Kimya Texnologiya fakültələrini bitirib. 7 monografiya və dərsliyin, 380-dən çox məqalə və digər elmə əsərlərin müəllifidir. Yüksək ixtisaslı kadrların hazırlanmasında mühüm xidmətləri var. Şaxtaxtinskinin rəhbərliyi ilə 3 elmlər doktoru, 35 fəlsəfə doktoru yetişdirilib. Yazıcı, publisist və filosof Lev Tolstoy 1828-ci ildə doğulub. İlk hekayə və povestlərin bir qismi Qafqaz həyatı ilə bağlıdır. Yazdığı Hərb və Sülh, Anna Karenin əsərləri ilə dünya ədəbiyyatında roman janrının ən mükəmməl nümunələrini yaradıb. 19-cu əsr Rus cəmiyyətinin realistik mənzərəsini canlandıran bu iki əsər realist roman janrının yüksək zirvəsində qərar tutur. Britaniyalı aktyor Hugh Grant 1960-cı ildə Londra dünyaya gəlib. Kinoda ilk dəfə Morris filmi ilə diqqət çəkib. Filmdə canlandırdığı obraz ilə Venesiya Film Festivalında mükafata layiq görülüb. 4 toy və 1 dəfin, Notting Hill, Brit Johnson'un gündəliyi, Real Sevgi, Bulutlu Atlas və digər ekran əsərlərində rol alıb.